Salyan Adir Partiyası Salyan Rayon Təşkilatının üzvləri, Salyanın mərkəzində yerləşən milli liderimizin üstünü ziyarət edirlər, müşahidə etdiyiniz kimi. Qərənfillər qoyurlar onun üstünə. Ölkədə çox az büstü var milli liderimizin. Ürəklərdə özünə görə möhtəşəm yer tutsa da. Bayaq Novxanda da dedik, biz onun məzarının öz vəsiyyətinə görə doğulduğu Azərbaycana, Bakıya gətirməsini istəyirik. Və ADR partiyası inşallah hakimiyyətdə gəlişində ilk illərində, ilk aylarında bəlkə onu reallaşdıracaq. Bayramınız mübarək olsun. Hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli bəylər, dəyərli qonaqlar və ADR partiyasının üzvləri. Çox gözəl bir gündə bir araya gəlmişik bu gün. Bu gündən ayrılıqda hər birimiz yox. Köyümüzdə cəmiyyətimiz təbrikləridir. Çox təəssüflər olsun ki, ümumi cəmiyyət səviyyəsində bu günlə bağlı bir misil var. Qurucu babalarımızın haqlarının tanınmaması, onlara dəyər, qiymət verilməməsi, görülən işlərin dəyərləndirilməməsi baxımından cəmiyyətimizdə bir niskilliyi var, bir narahatlıq var. Düşünürəm ki, narahat olmağa dəyməz. Çünki gedən mübarizə sırf ideoloji, siyasi bir mübarizədir. Bu mübarizə düşmənlərimizlə xalqımız arasında aparılan mübarizədir. Gecə tezi var. Millətə qarşı mübarizə aparan tərəf heç vaxt qalib çıxmıyır. Qarşı tərəfin düşmənin qalibiyyəti müvəqqəti ola bilər, ancaq əbədiyyən qalibiyyət millətimizdə olacaq. Böyük Məmməd Əməl Rəsulzadənin dediyi kimi, bir kərə qalxan bayraq bir daha enməz inşallah. O bayraq bütün Azərbaycan səmasında, layiq olan yerdə dalğalanacaq. Onun kölgəsi yalnız onu isidən nəfəslərin hesabına doldurulacaq. Məmməd Əməl Rəsulzadə başda olmaqla o bayrağı Azərbaycan səmasına qərq eləyənlərin əksəriyyətinin ruhlarını şad olmazlar zaman yetişəcək. Bu günün mahiyyəti ilə bağlı çox istərdim ki, dostumuz, qardaşımız gedib üzvana çıxmasın Heydər ilə Süleyman dərlərinin dostluğuna, qardaşlığına. Üfət bəydən rica eləyərdik ki, bütövlükdə 28 mayın mahiyyəti, məqsədləri, bütövlükdə cəmiyyətimizin sabahı ilə bağlı baxışları ilə orada bir fikirlərini ifadə eləsin və kim istəyərsə sonraki davamı olaraq, qonaqlarımızın davamı gələcək, gelişənlərimiz var. Çıxış eləyərlər, inşallah. Təbii ki, o zamana qədər də ənənəvi olaraq mən istərdim ki, bu gün, bu məqamda, bu yolda, yəni Azərbaycanın istiqlalı, ərazi bütövlüyü, müstəqilliyi uğrunda gedən mübarizədə canlı fəda etmiş, ömrünü bugünə həss etmiş soydaşlarımızın, şəhidlərimizin namısını, xatirəsini yad etməkdən ötürü bir dəqiqəli sükutla hamımızı ayaq tutaq, yad eləyək. Allah rəhmət eləsin. Başda Məmməd Əməl Rəsulzadə, bütün silahdaşları və bizim müasirimiz Əbülfəz Elçi bəy olmaqla bütün şəhidlərimizə ruhu şad olsun inşallah.
Rüfət bəy, buyurun söz sizindir. Teşekkür. Mən bilirəm ki, məzmunlu suları izləyən məzlis səslərini hansı bilirəm. Teşekkürlər bəy. Biz Nolxandan gəlirik. Milli liderimizin ölkədəki yeganə abidəsini ziyarətdən və sözlərimizi orada da dedik və yol gələrkən Ədalət bəy dedi ki, o istidə mən sənə baxırdım, necə deyirdim ki, deyirəm, bəy, Məhəmməd Əmir Rəsulzadə haqqında, Cumhuriyyət qurucularımız haqqında, Əli bəy Hüseynzadə haqqında, Əhməd bəy Ağoğlu haqqında danışarkən sanki bir enerji alırıq, güc alırıq. Nəyə görə yolumuza işıq tutan liderlərdir. Ruhları şad olsun. Bugün Azərbaycan türklüyünün gəlmiş, keçmiş ən böyük bayramıdır. O bayramı mən bayaq da dedim və burada bayaqki tədbirimizdə, ziyarətimizdə iştirak etməyənlər üçün də təkrar demək istəyirəm. Bizə nəyə görə ən böyük bayramdır? Buna milli liderimiz Rəsulzadə özünün İstiqlal məfkurəsi və Gənclik adlı əsərində tərif verir. Deyir ki, Rusiya idarəsindəki müsəlmanlara türk adını dedizdirmək qazanılmış davadır. Ayrıca Azərbaycan adı da qazanılmışdır. Yəni, bizə millət olaraq adımızı da, dövlət olaraq adımızı da qazandıran məhz cümhuriyyət qurucularımızdır. Tarixdə Azərbaycan coğrafiyasında çoxlu dövlətlər olub, amma hamısı sülalə dövlətlər olub. Həmin coğrafiyada olan yeganə və paytaxtı Bakı olan yeganə Azərbaycan adlı dövlət məhz 1918-ci ildə təsis edildi və kimlər tərəfindən təsis edildi? Sayları bir neçə onluğa sığmayan insanlar. Milli Şuramızın cəmi 44 üzvü var idi. Cəmi bu prosesdə iştirak edənlərin sayı ilə 200 nəfəri keçmir. Amma onlar kimlər idi? Bayaq dedim, bir daha da təkrar edirəm. Bizim Post və Teleqraf nazirimiz 4 dəfə Cumhuriyyətin 5 kabineti olub, nazirlər kabineti. Onda 4 dəfə nazir olan Məlik Aslanov. Lütfən diqqətlə buna baxın, nəzər salın. Məlik Aslanov parlamentin iclasında deyir ki, möhtərəm məbuslar, möhtərəm deputatlar, möhtərəm parlamentarlar, bizim ölkəmizin baş naziri Nəsib bəy Yusuf Bəyli evi Gəncədədir, burada kirayədə yaşayır. Və onun evinə xarici qonaqlar gəlir gedir. Evində stol-stul yoxdur. Xarici qonaqlar gələndə biz stol-stul problemi ilə üzləşirik. Lütfən gəlin o evə dövlət hesabından stol-stul alaq ki, onun da məvazir buna imkan verilir. Amma bir şərtlə ki, baş nazirlik vəzifəsindən istifa versə, o həmin stol-stullar qayıtsın. Baxın, nə əxlaqın yəsirlər bu kişilər. Sonra pencəyinin dirsəyini göstərir. Əziz qardaşlar, pencəyinin dirsəyini göstərir. Deyir ki, mən Tiflisdə toplantıya dəvətliyəm, amma mənim bu pencəyim dirsəyi biraz zırılmış alıyor. Əgər mənim maaşımı öncədən mənə ödəsəniz, mən bir normal pencəy alım gedim. Baxın, baş naziri kirayədə yaşayır. Baş nazirinin evinə stol-stul almaqdan ötürü parlamentin qərarını gözləyirlər. Eyni zamanda nazirinin bu şəkildə pencəyinin o şəkildə olmasını bir göz önümüzə gətirək, bir də indiki korrupsiyonerləri gözümüzə gətirək. Nə qədər paradoksaldır, deyilmi? Amma eyni coğrafiyada özlə 114 bin kvadrat kilometr ərazini bizə miras qoyan bir cümhuriyyətin qurucularından söhbət gedir. İndi o cümhuriyyətin 114 bin kvadrat kilometrlik ərazisində 86 mini qalıb, onun da müəyyən hissəsi Rus-Erməni işğalındadır. Və utanmadan bugün Cumhuriyyət qurucularımıza dil uzadırlar. Cumhuriyyətimizin qurucularını İrəvanı verməkdə günahlandırırlar. Sanki bizim Cumhuriyyət 18-ci ildən öncə də mövcud idi və İrəvan torpağı Azərbaycan Cumhuriyyətinin bir hissəsidir. İrəvan bizim tarixi torpaqlarımızdır. Və biz nə vaxt sonra deyiləyə bilərik, amma bugünkü mövcud şərtlərdə Xankəndinə gedə bilməyən, öz yurisdiksiyasında olan torpaqlara gedə bilməyən Azərbaycan hakimiyyəti bizim cümhuriyyət qurucularımızı İrəvanı ermənilərə güzəşdə getməkdə günahlandırır. Nə qədər qeyri-etik, nə qədər əxlaqdan uzaq bir
müqayisədir. Mən sizin vaxtınızı çox almaq istəmirəm. Sadəcə bir iki epizodu demək istədim ki, o kişilər hansı ağır şərtlərdə, baxın, cumhur xalq deməkdir ərəb dilində. Cumhuriyyət xalqın hökumətidir. Və bizim cumhuriyyət qurucularımız cumhuru olmadan, yəni ona dəstək verən, seçkiyə gedən xalq yox idi. Xalq rəiyyət idi. Rusiya imperiyasının dönəmində əzilmiş bir rəiyyət. Amma içərisindən elita çıxdı. O elita o cumhuriyyəti bizə ərmağan etdi. Və onların qarşısında hər zaman baş əyirik. Onların ruhu qarşısında baş əymək bizim, mən düşünürəm ki, həm də bir vəfa borcumuzdur. Mən burada bizim cumhuriyyətimizə hərbi siyasi qarant olan Türkiyəmizi də, Nuru Paşamızı da, Mürsəl Paşamızı da, Süleyman Paşamızı da, Busaryanın ermənilərdən təmizlənməsində şəhid olan Mehmetçikləri, erməninin qarşısına çıxan Amir Bağır ağanı, Amir Əşraf ağanı və bizə bu bayrağın ideoloji babası olan, bu bayrağı ərmağan edən Əli bəy Hüseynzadənin də ruhu qarşısında baş əyirəm. Bayramınız mübarək olsun. Bir daha bugün münasibəti ilə sizləri təbrik edirik. Var olun. Yeməkləri soyutmayın. Elə keçin bəri. Hə, oturun orada. Oturun. Yeməkləri soyutmayın. Çörək yiyə kimin sözü varsa təbrik ifadə edəcək. Rüfət bəy çox gözəl məqamlara toxundu. O zamanki nazirlərimizin həyatında nümunələr gətirdi. Mən düşünürəm ki, gəncləri çıxmaq şərti ilə burada əyləşənlərin əksəriyyəti o həyatı yaşayan hakimiyyət nümayəndələrinin həyatı ilə tanışdılar. Eyni kostyum problemi yaşayan xarici işlər nazirimiz olub, Tofiq Qasımov. Allah qəni qədər rəhmət eləsin. Səfərə gedəndə yalnız əyində kostyum alınıb geyindirilirdi. Qızına ayaqqabı almaqdan ötürü maaşını gözləyən prezident görmüşük biz. Allah qəni qədər rəhmət eləsin. Həm millətin içindən doğan, millətin özün yaşayan insanlar məhz belə doğmalıdırlar. O insanlar harama əl uzadırlar ki, millətə yuxarıdan aşağı baxırlar. Bu dövlətə, bu millətə heç bir aidiyyatları yoxdur. Məqsədləri yalnız və yalnız çapıb kalamaqdır. Və bir mübarizədir, yenə deyirəm, sinfi mübarizə deyil bu, bu milli mübarizədir, bu ideoloji mübarizədir. Düşmənlə millət arasında gedən mübarizə. Qələbəmiz mütləqdir. Bugünkü tədbirimizdə bir çox qonaqlarımız var. O başdan təqdim etmək istəyərdim. ADR Partiyası, Ali Məhsin Üzlü və Səhiyyə Komissiyasının sədri Əliş bəy, Əliş Proktur tədbirimizdə iştirak edir. ADR İdari Yətmin Üzlü, Hüseyin bəy burada iştirak edir. Hüseyin bəy, Salyanlar, Fəhət İbni Açı tanıyırlar onu. Salyanlı kimi hamının yadına çox kesilir. Rafib bəy burada iştirak edir, Ali İdari Yətmin Üzlü. Rövşən bəy, Dəfilərdən qonağımız olub burada iştirak edir. Və iki rayon təşkilatının sədri. Cəbrayıl və Səbayıl rayon təşkilatlarının sədri. Xəyyan bəy, eyni zamanda Bakir. Vəlxan bəy. Vəlxan bəy burada iştirak edir. Və MNTK-mızın üzvü Aydın bəy. Rüfət bəy də həm rəhbərliyindən, həm tutma şəhərliyindən, həm kimin də sözü varsa, hamınızı xoş görmüşsünüz. Mən də Rüfət bəyin sözlərinə qatılıb bu gözəl gün Cümhuriyyət günü münasibəti ilə hər birisi təbrik edirəm. Arzu eləyək ki, bu bizim İstiqlal günümüz yenidən ölsün, küsəhlənsin. Siz yenidən azad bir ölkədə, demokratik bir gəlişim olan bir dövlətdə, ölkədə yaşamağı bacaraq özünüzə və gənc nəsiliniz üçün bu yolların, kəşməkeşli yolların, mübarizə yollarının birgə keçək və o yolu sona çatdıraq. Cumhuriyyətimizin yaranması ilə bağlı Rüfət bəy qeydlərini apardı. Mən də bir şəhəmə demək istəyirəm. O dövrdə bilirsiniz də çar mütləqiyyəti, monarxiyası yıxılandan sonra onun o tərkibində olan bir çox xalqlar, millətlər
azadlık mübarizəsinə qoşulurlar. Onlardan biri de Azərbaycan xalqıdır. Xalqın mübarizə qoşuldu ve sonda Məmməd Əmin Rəsulzadənin rəhbərliyi altında özünün cümhuriyyətini, istiqlal dövlətini qura bildi. Ve bu öyle bir dövlət idi ki, bu dövlətin içerisinde demokratiya o kadar çoxuydu ki, ve belki de Avropanın bir çox ölkələrinde o kanunlar, hansı ki bu demokratik ölkə qəbul edilmişdi, onlar yox idi. Şərqdə ilk kadınlara seçki hüququ veren bir dövlət idi. Bir sıra islahatlar aparılırdı, torpaq islahatlarından tutmuş təhsil vs. Bu məsələlər hamısı onların konsepsiyalarında var idi. Təəssüf ki, sonradan başladılar, yenidən bizim Azərbaycanımızı işgal edədilər və o qurucu babaların koyduğu yolu yarımçıq saxladılar. Amma buna baxmayaraq, Məhəmməd Əmin Rəsulzadə deyir ki, bir kərə yüksələn bayraq bir daha enməz. Və onun sübutunu da 1991-ci ildə Azərbaycan xalqı yenə də göstərdi. Və bununla bütün dünyaya başa saldı ki, istənilən millət mübarizə aparıb, öz haqları uğrunda, azadlığı uğrunda mübarizə aparıb, ona çata bilər. Və Elçibəyin dövründə bu öz pik nöqtəsinə çatmışdı. Təəssüf ki, biz yenidən o düzdür azadlığımızı, dövlətimizi itirməmişik. Amma müəyyən məsələlərdə biz yenidən geri düşmüşük. Bu Əliyevlər rejiminin Azərbaycanda hakimiyyətə gəlməsi bizim işimizi xeyli ləngidir. Yəni irəliyə doğru, demokrat uğrunda mübarizədə bizi xeyli geri atır. Buna baxmayaraq biz mübarizəmizi davam elətdiririk və bugün bura yığılan adamların da mən bilirəm ki, bir çoxu ADR partiyasına bağlı adamlardır və ADR partiyasının rəhbəri Qubad bəyin başçılığı altında sizlərin iştirakı ilə biz o məsələləri yerinə qoyacağıq, yenidən Azərbaycanda azad, demokratik, firavan, rifahlı bir dövləti quracağıq. Mən də sizin bayramınızı təbrik edirəm. Sağ olun. Sağ olun. Çox sağ olun, Ədalət bəy. Mən də hamını salamlayıram. Mən ilk dəfə Arbatan kəndində, bizim Hüseyin bəyin doğum günündə iştirak etmişdim. Müəyyən simaları burada mənə tanış gəlir oradan. Amma həqiqətən də Salyan cəmatının Əli bəy Hüseyin Zadiyə, Xəlil Rzaoğlu Türkə ait olduğunu, həqiqətən onlar bu torpaqda necə yetişib boyu başa çatdığını mən bir daha anladım. Həqiqətən halal olsun bizim Salyan cəmatına. Bizim bugünkü Cümhuriyyət günümüzə ait mən bir misal demək istəyirdim. Demək, Facebookda qarşıma bir şəkil çıxdı. Şəkildə Amerika Birləşmiş Ştatlarının 67-ci il təsvir olunurdu. Bir qara dərili tələbə oturub qarşısında divar, qalanı isə sinif ona, o tərəfdən bura baxır. Yəni müəllimə tərəf baxır. Müəllimin solunda qara dərili onları görmür. Nə də onlar bunu görmür. O yazır ki, qara dərili. Mən 67-ci ildən danışıram. Hansı ki, bugün çağdaş dünyamızın ən demokratik ölkəsi Amerika Birləşmiş Ştatlarıdır. 67-ci ildə qara dərisi olduğuna görə o uşaqlar, o yazır ki, uşaqlar mənim tələbə yoldaşlarım mənə vəhşi kimi baxırdılar. Elə bildilər ki, mən bir, yəni vəhşi bir tayfadanam. Məni insan kimi qəbul etmirdilər. Müəllimə deyir mən sual verəndə, müəllim mənə cavab vermirdi. Amma mən onlar heç sübut etmək, əlimdə heç bir, yəni istəmirdim onlar nəsə sübut edim. Mən neynədim? Mən öz üzərimdə işlədim və elmimi artırdım. O səviyyə çatdım ki, bütün tələbələrim də, müəllimlərim də mənə müraciət etdilər. Və mən onların ən sevimli bir dostlarına çevrildim. Sözümü can nədədir? Bizim ulu babalarımız bugün 105 illiyini qeyd etdiyimiz Cümhuriyyətimizin qurucuları Məhəmməd Əmin Rəsulzadə başda olmaqla, indi qalanını saymaq olar, amma yəni məncə hamınız bilirsiniz. Onlar 18-ci ildə, 105 il bundan əvvəl bayaq Rövşən bəy də dedi, bizim Rüfət bəy də dedi, 105 il bundan öncə bütün qadına hüquq vermək, qadın səs verməsi, səs hüququnu tanımaq, bu həqiqətən nəinki şərq dünyasında, bütün dünyada yenilik idi. Və mən bugünkü gündə mən şərəf duyuram ki, bizim keçmişimizin belə bir qurucuları olub və biz onların
ideya daşıcıları olarak növbəti mərhəliyə öz uşaqlarımıza da bu ideyaları daşıcının nəsib olmasına öz töhfəmizi verə bilək və bu tezliklə də hakimiyyətə gələk ki, həqiqətən də o ideya daşıyıcıları, bizlər, övladlarımız bundan sonra artıq məişət haqqında yox, həqiqətən dövlətçilik haqqında. Məişət xalqından çıxıb dövlət xalqına çevrilməyə bacaraq. Hamımızın bayramını təbrik edirəm. Bu yolda da hamımıza uğurlar arzu edirəm. Sağ olun. Fikrin qarşısında dediyi bir fikrə baxın. Qapalı, həddən artıq cılız bir siyasi tərbiyə görmüş insanın dediyi sözə haber yalnız bu. Mən həmişə fəxr etmişəm. Və həmişə yenə də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Məmmədəm Rəsulzadənin insanlıq və millətlərlə bağlı dediyi fikirlə bir bunu müqayisə edir. Ondan sonra əsr həqiqət ortalığa çıxacaq. Ki, nədən Məmmədəm Rəsulzadəni, digər quruzu babalarımızı bu sistem qəbul etmir? Nədən? Qapalı bir sistemlə bəşəri bir cəmiyyət uğrunda arasında amansız mübarizə gedir. Hələ ki, üstünlük onların tərəfindədir. Hələ ki, hakimiyyətsiz mənimsəyirlər, varımızı dövlətimizlə dövlətə qəsb edirlər. Haqlarımızı əlimizdən alıblar, ancaq bu müvəqqətidir, çox müvəqqətidir. Və inanıram ki, burada əyləşən bəylərin əksəriyyəti çox yaxın zamanlarda millətin mövqeyin fikri ifadə edən, haqqa tapınan o qələbəni təmin etməkdə söz sahibi, mövqə sahibi olacaqlar. Hamı zorlara uğurlar arzulayıram, hamı için mikrofon açıqdır, hamı için. Hüseyin bəy, Rafiq bəy, Xəyyam bəy, Əlxan bəy, Aydın bəy, o başqa İbrahim bəy və digər dostlarımın hamısı sözə dəvət edirəm. Buyurun, meydan açıqdır. Təşəkkürlər hamısına. Duş olun. Bütün hamını 12 gün gəlir Cümhuriyyət bayramını təbrik edirəm. Bu millətimizin ən böyük dəyəri bayramıdır. Ancaq bu bayramın dəyərini bilmir. Ona görə ki, bu millətə, nə bilim, dövlətin adına layiq olmayan insanlar gəlib Bakıya rəqs edirlər. Rəqs edirlər. Sənin qulağın yaxşı eşidəcək. Bu gün, bugünkü belə də Cümhuriyyətin ən böyük dəyəri bilsin. Elə bil ki, köhnə indiki SSR dövrü, SSR 1922-də sastavut olunduğunda bu sayı müstəqil dövlətlər yarandı. Həmin müstəqil dövlətlər 15 dənə müstəqil dövlət yarandı və həmin dövlətdə işğal olunandan sonra həmin dövlətlər oldu sosialist respublikalar. Və o cümlədən biz olduq Azərbaycan Sovet Sosialist Respublikası. Və əsrin sonunda bu hərəkat dövrü, Elçibəy dövrü, Esiyeri dağılanda, inqilab olanda həmin Sovet Sosialist Respublikaları müstəqil dövlət oldular. Muxtar qurumlar yox. Əgər Məhəmməd Əmin Rəsulzadə o dövləti yaratmasaydı, o dövlətimiz olmasaydı, o cümriyyətimiz olmasaydı, bu günləri bizim Azərbaycan dövlətimiz olmazdı. Yəni bu nə qədər bu deyirsən, bu günlərdə uzun gedə var, gedib şey haradaydı, Laçına gedib deyirsən. O uzun gedə yenə bizi sövür. O eşkəyə kim başa salanmədir ki, və sən ona görə oturmuşsan ki orada, Məhəmməd Əmin cümriyyət qurmuşdu. O cümriyyət oldu Sosialist Respublikası. Və gəldi bu gün Azərbaycan dövləti. Gör muxtar qurumlarının o dövrdə birinin dövləti var, yoxdur. Və bugünkü dövlətdə yaşadığımıza görə, bugünkü dövlətimizə görə o dövrün qurucu kişilərinə borcluyuq. Nə bilim, o dövr Məhəmməd Əminə borcluyuq. Bütün millət olaraq borcluyuq. Və bu danışdılar o dövrün, cümhuriyyət dövrünün baş nazirindən və dövrün axır bizim öz hakimiyyət dövrümüzdən danışmaq istəyirəm. Mən Səbah rayonində başçının maviniydim o vaxtı. Bizdə, belə deyək də, Bakının ən pullu yeri Səbah rayonu. Orada, nə bilim, padvallar var idi, nə bilim, nələr var idi, nələr var idi. Onu biz, nə bilim, biz təmizliyik, biz nəyi, onu cəbhəçilərə vermirdik. Bizdən sonra gəldilər, hamısı onu paylaşdılar, ver də,
gelecekte bütün həll edən maliyyədir. Maliyyəsi olmayan təşkilatlar, maliyyəsi olmayan yani şeylər var, yerdə qalır, bəli. Və o cümlədən mən hesab edirəm ki, o bizim o təmizlik simvolu, bizim o ideoloji, nə bilim, hər tərəfli təmizliyimiz var ha. O dövlət qurulmağına az şey edir. Bəli, kifayət qədər bizim pulumuz olmalıdır, nə bilim, işimiz də olmalıdır, nə bilim, hər şeyimiz də olmalıdır ki, şimdilik. O bir şey, Sovet kinosu var, şeyin dalında, Brest'də, o vaxt müharibə dövründə bir nəfər komünisti tuturlar. Komünistdən soruşurlar ki, Hitler, Stalin oradadır. Deyir, demərəm, mən komünistdən sinəsini açıb, bırırlar ölür. Əsəl Moskvada dinləndə, nə? Bu nə təbliğatdır, quru təbliğatdır, mən başa düşünürəm. Və bu günlərdə, yəni biz belə təmiz işləmişik bura. Mən hesab edirəm ki, Səbai rayonunda biz normal düşüncə ilə hakimiyyəti saxlamağa pul lazımdır, iqtisadiyyat lazımdır. Onu fikirləşsəydik, o padvalları versəydik bizimkilərə. Başarmayan yoxdur, orada nəsə düzəldə bilməyən adam, ən aşağısı satacaqdır. Cibində pul olacaqdır da, heç bizim hakimiyyəti yıxmaq mümkün olmalıdır. Hamını təbrik edirəm, qardaş, bundan böyük bayramımız yoxdur və mən təşəkkür edirəm Səlyan adiyyəçilərinə başda, Ədələt bəy olmaq şəhətliyinə. Belə bir, Məhəmmədiniz yoxdur ki, hədə gələcək. Belə bir məclisi Cümhuriyyət adına, belə bir məclisi təşkil edirlər və biz də o ünsiyyət yaranır, birbirimizi tanıyırıq. Təşəkkür edirəm onlara və hamının bayramı təbrik edirəm. İbrahim, sağ ol. Xoş gəlmişsiniz. Bayramınızı təbrik edirəm. Dönə-dönə qeyd olundu. Bugün Azərbaycan tarixində möhtəşəm bir gündür. Ən uca bayramlardan biridir. Təəssüf ki, bunu biz dövlət olaraq, millət olaraq, nə bilim, xalq olaraq istədiyimiz kimi keçidə bilmürük, keçitmürük. Mən istəyərdim İbrahim müəllim olaraq bunu dövlət səviyyəsində xüsusi qeyd olunsun. Maksimum dərəcədə sıxışdırırlar, maraqlı döyürlər, təzib yoxdur ki, bu tədbiri eləyin, daha yaxşı eləyin. Bəyək bəy qeyd elədi, mən gözümün şahidiyəm, ruhu şad olsun Tofiq Qasımovun. 93-cü ildə mən tələbə idim, həftədə bir dəfə, 2 həftədən bir Salyana gəlirdim. Qaydanda bak, Azleftə düşüb, bak, Sovetdən 177-yə minib Yasamala gedirdim. Bir neçə dəfə Tofiq Qasımovla marşrut yollaşı olmuşam. Tofiq Qasımovla, Xarici İşlər Naziri ilə. O bak, Sovetdə bilmirəm, harada olurdu, harada qalırdı. Amma Milli Məclisin yanında 177 ilə gedib orada düşürdü. Mənə çox maraqlı gəlirdi ki, mən onda da cəhbəçiydim. Sadəcə İbrahim olaraq şəxsi cəhbəçiydim. Mən bugün şəkillərim var, tələbəli şəkillərim. Şirayı qamışam, başım sınırıya, Əbifə Cəncibəyin şəkilləri. Amma qəzitdən götürülmüş şəkillər. Ki, bugün düşünürəm ki, bugün deyəndə ki, sonradan ki, həqiqətən də bayaq bəy qeyd elədi, oxudum tarixlərdən məndə ki, Cümhuriyyətin quranlar, cümhuriyyət üçün, bu xalq üçün həyatından keçənlər çox şəraitsiz, imkansız yaşayıb, amma bu xalq üçün nəsə eləmək istəyib. Və varis olaraq Tofiq Qasımovlar da, Əbülfəz Eytibəylər də el olmalı idi. Və bu xalq onlara qiymət vermək istəyir, amma verməyi bazarmır. Bəzən o şərait yoxdur, o imkan yoxdur, o səlahiyyət yoxdur, amma tarix öz sözünü deyir ki, biz bu günləri bir il hakimiyyətdə olan Tofiq Qasımov, Xarici İşlər Nazirini burada yad eləyirik. O insan olaraq, şəxsiyyət olaraq, dövlət məmuru olaraq adın tarixə həkk eləyib ki, biz onu burada yad eləyirik. Ruhları şad olsun. Mən Cümhuriyyət tarixini oxumuşam. Məsəl üçün, Əhməd Ağaoğlu kimi Türk dünyasında elə insanlar, elə alimlər, elə filosoflar, şəxsiyyətlər adam dəhşətə gəlir ki, insan nə qədər millətinə, xalqına bağlı olar, sevər. Əli bəy, sizin zədən danışmağa ehtiyac yoxdur. Yəni, bizim fəxrimizdir. Mən dəfələrlə qeyd eləmişəm, mən hər yerdə gedəndə Səlyandan kənar, hətta tələbəli dövründə məni incidirdilər orada, burada, metrolarda. Səlyandansan, narahatsan, falansan. Gedim sən Səlyandan Əli bəy, sizin zədən tanıyırsan, mən 92-93-dən danışıram, 94. Belə.
Dedim mən Əli bəy Hüseynzadənin yerlisiyəm. Mən narahat adamların yerlisi deyiləm. Yəni bununla fəxr eləyirdik. Mən dönə-dönə fəxr eləyirəm ki, bu yoldayam, bu kişilərin davamçısıyam. Bu kişilər mənim idealımdır. Məni baş əyirəm dönə-dönə qarşılarında. Ruhları şad olsun. Bayaq qeyd olun, çox istəyərdim. Onların məzarları bu ölkəyə köçürülsün. Bu xalq, bu gəncliyi, bu gələcək nəsil görsün. Biz görə bilək, hələ görə bilməmiş. Arzularımız ən böyük arzumdur. Mən İstanbula gedim, Əli bəy Hüseynzadə ziyarət edim. Ankara'ya gedim, Məhəmməd Əmin Rəsulzadənin məzarını ziyarət edim ən azından. Bir daha bayramımız mübarək olsun. Mən müəllim olaraq uşaqlara, şagirdlərə, gələcək nəsilə neçə illərdir dönə-dönə tanıtdırıram, dönə-dönə tanıtdırıram. İş haşiyə çıxım. İndi kiminsə 100 illiyin keçidirlər. Mən məktəb olaraq yarışma idim, müəllimlərin yarışı. Orada iştirak elədim komanda olaraq, komandan kaptan olaraq. Rayonun qalibi olduq. Rayonun icra başçısı müavini hədiyə verdi, komandor olaraq, kaptan olaraq mənə verdi. Ki, hamı da deyir ki, İbrahim müəllim, sən yapın tədbirin, icran tədbirin qalib. Deyirəm ki, mən rəqibimi öyrənirəm. Heydər Əliyevin tədbirinin qalibi mən oldum. Bilik yarışmasının falanın falanın. Və sübut elədim. Orada da qeyd elədilər ki, mən Heydər Çin, nə bilim, gecə gündüz yuxusuna girən adamlara müxalifətçi olaraq, Əbülfəz Elçi Bəlçi olaraq yarışmanın qalibi oldum. Bilik yarışmasının sübut eləmək üçün ki, biz varıq, biz sizdən güclüyük, biz sizdən bu xalqı çox istəyirik, bu milləti çox istəyirik. Allah qismət eləsin, şəraitimiz olsun, istədiyimizi bu xalqa, bu millətə göstərə bilək, yaşada bilək. Bir daha bayramımız mübarək olsun. Var olun, öpürəm hamınızı. Biraz mənim üçün düzü qaranlıq qaldı. O çoxdan açılardı, çoxdan. Yəni, buradakı insanların bir çoxunun ola bilsin, elə nəsilləri həmin tarixi yaşamış insanlardır. Məsələn, şəxsən bizim Qazaxıstanın Çuy oblastı deyirlər, Çuy vilayətinin Çuy rayonudur, Cambul oblastı. Cambul vilayətinin Çuy rayonunda 200 yaxın evimiz var. Bizim nəslim. Özcəsi yer mənim nənəmin qardaşlarıdır. Amerika'ya kadar geri çıkıyorlar, Avrupa'ya kadar geri çıkıyorlar. Sürgün olmuyorlar, o 7. yıldır. Yani o zamanın ağrısın, açsın, yaşayan içerisinde, yaşayanların içerisinde. Burada oturanlar, araştırın, hamısı var. Hamısının nesli var. Nümun olarak birin Əliş Bey dedi, bayaktan ben, Kuvankestlerin neslinin, birini de ben dedim. Ki bizim bir 200 evimiz var, dediğim ünvanda. Bunlara bakmayarak, o ağrının azı yaşayan insanlar, bunu bəyat dəfələrini demişəm mən, həmşə ehtiyatlı olurlar. Mənə Allah üzrə zəhmət edersin, atam deyilir ki, valla haqlı yolundasan, bir dənə tövsiyəm ehtiyatlı ol. Bu hökumət şərəfsiz hökumətdir. Hər şeyə gedə bilən hökumət. Çünki dayılarını aparmışlar. Bütün qohum əqrəbə samsızı Qazaxıstanda sürgüyə göndərmişdir. Buna baxmayaraq, haq yolunda olduğumuza görə bizə bir xeyir dua da verirlər. Geri dönməmək üçün bir ortalığa mövqə də qoyurlar. Kişi olun. O kişi yolun keçən insanlarımız olub sıramızda. Bugün burada yoxdur bizdən. Malik müəllimi anmaq istəyirdim burada. Bayaq məzarı ziyarət eləmək. Allah qəni qəni rəhmət eləsin. Tahir bəyi, o qəbirdən, məhz o qəbristanlıqda o qədər insanlarımız var ki, əksəriyyətini sadalaya bilərəm. O başdan siyasət bəy, oradan Allah yar bəy, gəldi çıxdı, buradan Yavər bəy, digər Yavruq bəy, Arbatandan Əflatun bəy, Gülnisə xanım, Ramiz müəllim, Barak müəllim və s. yüzlərlə. Bizim sıramızdan gələnlərdir. Nə yaxşı yolun davamçıları var. Bu yolu sona qədər getməyi Allah Taala bizim hər birimizə nəsib eləsin. Hər birimizə. Və inanıram ki, burada toplananlar, bizim yolumuzda olub, burada olmayanların əksəriyyəti bu yolu sona qədər ortalığa yığadə qoyub gedəcəklər. Rafiq bəy, böyük məmnuniyyətlə səni eşitmək istəyirəm. Salamlayıram dostlar, hər birimizi. Sonuncu dəfə saylama gəlmişdik, səhvləmləsə Hüseyin bəyin 60 illik yübüleyi idi, səhvləmləm sonunda gəlmişdik. Ondan sonra gəlsən yolumuz düşmür. Bu saylayan hər zaman
çəkir bizi. Bəzən mənə yarım salyanlı da deyirlər. Tam bilirsən. Niyə yarım bilirlər? Əvvəl tam bilirdi. Əvvəl tam bilir. Bəziləri tam bilirdi. Bəziləri. Burada Cumhuriyyətdən Rüfət bəy çox gözəl məlumat verdi. Həm də mən sizə bir şey tövsiyə eləmək istəyirəm bir dost kimi. Hərəkatçı kimi. ADF-çi kimi. Rüfət bəyin xüsusi verilişləri var. AHRB yerə gedir də. Orada həm bu cümhuriyyətlə bağlı, həm bizim bu keçmişimizlə bağlı, daha çox cümhuriyyətlə bağlı, Azərbaycanın həm gələcəyi ilə bağlı, keçmişi ilə bağlı, orada gözəl, belə deyək ki, seçilmiş adamlar çıxış edirlər. Mən ardıcıl olaraq onları izləyirəm. Hər dəfə də izləyəndə nəsə alıram oradan, nəsə tuta bilirəm. Cümhuriyyətlə bağlı burada çox danışmaq olar. Amma bir şey də mən qeyd eləmək istəyirəm ki, biz daha çox cümhuriyyətçilərin o təmizliyinə varırıq və onunla bağlı fikirlər söylüyürük. O xalq kimi seçir, xalq seçən hakimiyyətlər, xalq seçən hakimiyyətlər, belə deyək. Onlar o cür olurlar, seçilmişlər olurlar, ona görə də onlar həm təmiz olurlar, həm nümunə olurlar, həm Azərbaycanın dövlükdə öz vətəninin varlığı üçün, gələcək üçün, inkişafı üçün böyük rol oynayırlar. Onların çoxu bəzən, bəzilərdə tarixi şəxsiyyətlər ola bilirlər. Cümhuriyyətçilərlə bağlı, qurucu babalarımızla bağlı, mən düyüm yolda gələndə, bizim vadiyyənin tərbirinə gələndə, orada dostlara qeydlədim və dedim ki, görmürəm, bizim köhnə hərəkatçıları görmürəm. Biri zəng eləmir ki, bax, Novxanı bugün Cümhuriyyətin qurulduğu gündür. Bundan böyük bayramımız yoxdur bizim. Hər birimizin mənəvi borcudur da, bizim bir borcumuz var da. Onlar o xidmətləri göstərdilər bu vətən üçün, bu xalq üçün o xidmətləri göstərdilər. Bəs biz onların davamçıları deyirik özümüzə, amma düyüm misal üçün belə götürəndə Novxanıda üst-üstə elə bütün ora gələnlərin hamısı bir yerdə olardı bir 20-30 min adam. Səhərdən axşama zəng gələn adam. Amma bir yer olmamalıydı. Elə olmamalıydı. Ora yüz minlərlə bizim vətəndaşlarımız gəlməliydi. Öz mənəvi, milli borclarını heç olmasa o cürə yerinə yetirməliydilər. İbrahim müəllim bayaq qeyd elədi ki, Əli bəy Hüseynzadənin məzarını ziyarət eləmək üçün biz İstanbula getməliyik. Böyük ulu öndərimiz Məhəmməd Əmin Rəsulzadənin məzarını ziyarət eləmək üçün Ankara'ya getməliyik. Ona da imkanlar məhduddur sözsüz. Çoxumuz istəyirik, arzumuz, istəyimizi, amma həyata keçirə bilmirik. Mən ümidliyəm, inanıram ki, o mütləq, o məzarlar hamısı Azərbaycana daşınacaq, hamısı Azərbaycana gətiriləcək. Sadəcə, Əbülfəz Elçibəyin ən böyük arzularından biri də o idi ki, tezliklə Məhəmməd Əmin Rəsulzadənin heç olmasa nəşini Türkiyədən Bakıya, Ankaradan Bakıya köçürmək söhbəti var idi gündəmdə, çatdıra bilmədilər. Amma o misə bizim boynumuzdadır, bizim çiynimizdədir. Mən inanıram ki, o qurucu babalarımızın, demək olar ki, üzrə olanların heç birinin məzar Azərbaycanda deyil. İnanıram, ümidliyəm ki, Azərbaycanda hakimiyyət dəyişikliyi olan kimi o məzarlar Bakıya gətiriləcək, inşallah. Bizim həm də bugün mən Məhəmməd Əmin Rəsulzadə ilə, Cümhuriyyətlə bərabər 92-ci ildə heç bir ildə tamam olmayan hakimiyyətimizlə bağlı bir kiçik fikrimi demək istəyirəm. Cümhuriyyət quruldu, amma Elçibəyi heç vaxtı yaddan çıxarmaq olmaz. Hamımız çıxışlarımızda, danışıqlarımızda, hər yerdə onu da qeyd eləməliyik ki, Cümhuriyyəti ikinci dəfə Azərbaycanda bərpa edən Əbülfəz Elçibəyin başçılığı ilə bizim Milli Azadlıq Hərəkatımız olub. O Milli Azadlıq Hərəkatında burada oturan dostların böyük əksəriyyəti iştirakçı olub, hərəkatçı olub. Bu günü, bu Cümhuriyyət günün qeyd eləməyə daha çox, ən çox bizim də haqqımız var, sizin də haqqınız var. İnşallah Allah bizə qismət eləsin tezliklə Azərbaycanda o Cümhuriyyəti yeni formada, müasir, dünyəvi, bir demokratik, rifahlı bir Azərbaycanın
quruculuğunda sizlerle birlikte iştirak edə bilək və o, yenə deyirəm, o yük, o misiya bizim boynumuzdadır. Arzu edirəm ki, o günü sizi, bizi hamımız bir yerdə görək və o misiyanı həyata keçirək. Sağ olun, çox sağ olun. Ədalət bəy, belə bir tədbir düzənləmişsiniz. Yaxşı bir tədbirdir, yadda qalan bir tədbir olacaq. Çox sağ olun. Sağ olun, Dünyada yuxarıya biraz çox oldu, global oldu. Azərbaycanda ən optimist insanlar, müxalifətdə olan insanlar. Müxalifətdə cəhbəçilər də, keçmiş cəhbəçilər, indiki də biz özümüz qarışıq da. Bizi qədər optimist insanlar yoxdur. Ona görə mən həmən optimist insanları təbrik edirəm. Və onların inandıqlarının nə vaxtsa, bayaq baxıram 105-ə, deyirəm, mən 100-ün görmüşüm, 90-ın görmüşüm, 95-ün. Nəfə deyirəm ki, 120-sində inşallah yolumuza girəcəklər bizi, gətirəcəklər bura. Mən əftir yaşayacaq, deyirəm, nə bilim valla, yaşasaq da Allah ömür versin. Bizi belə gətirəcəklər, Allah orta göstərməsin ki. O gün olsun, hə? Bunda hakimiyyətdə olacaq. Burada olacaq da, yəni burada olmayaq da deyirəm də, başa düşün. Haradasa olar, bunu qeyd eləyək. Amma belə yoxdur, hə? Yəni bu cür yox. Bu cür qeyd eləmirəm. Valla, nə bilim, bayramız mübarək olsun. Bütün arzuladığınızlara çatasız inşallah. Çataq daha da olsun. Hamımız, hə? Əvvələ, bu da... Xoş gündə iştirak eləmək, hamısı böyük bir şərab bugün həqiqətən böyük bir şərabdır və Azərbaycan tarixində mənim qəbul elədiyim birinci və ən birinci bayramlardan biridir. Rəhmətliklər bizə Cumhuriyyət qurdular, qoydular, getdilər. İkinci, bir çoxları da rəhmətə gedir və o enerji daşıyıcıları, o əqidə daşıyıcıları ikinci dəfə bizə müstəqilliyimizi bərpa edərdilər. Allah onların da qalanlara can sağlığı versin. O enerji daşıyıcıları, o yüz ideya daşıyıcılarına Allah qüvvət versin ki, yenidən biz müstəqilliyimizi qazandıqdan sonra yenidən biz Cumhuriyyəti, yəni dövlətin idarə etmək, milli hakimiyyət qura bilək və milli hakimiyyətin qurulması bizə nəsib eləsin. Təbiət də qanunları, cəmiyyət də bir təbiət qanunları inşa edir və uzun müddətli cəmiyyətin elə bir təbiətdə enerji yığılı bir zəlzələ baş verir. Cəmiyyətdə də o ideya daşıyıcıları var, qalır və zaman-zaman yığılır enerji toplanır və bu proseslər başa gəlir. Və mən elə hesab edirəm ki, enerjinin necə deyirlər ki, İstanbulda yaxınlarda zəlzələ baş verəcək və cəmiyyətdə də o enerji yığılıb və o proses baş verəcək, o zəlzələ baş verəcək və yaxınlarda hakimiyyət millətə qayıdacaq. Əsl cümhuriyyət deyəcək və hakimiyyət xalqa veriləcək. O gün münasibəti ilə arzu edirəm və inanıram ki, o gün yaxındadır. Deməli, bu gözəl gün ilə bağlı hamısı danışdı, çox böyük fikirlər, gözəl ifadələr işləndi. Amma mən, yəni günlə bağlı yox. Mən Səlyanla bağlı istəyirəm, Səlyan cəmatı ilə bağlı istəyirəm. Mən maraqlıdır ki, canlı olaraq dostluğumda da, Facebook dostluğumda da ən çoxluğu Səlyanlılar təşkil edir. Niyə? Bilmirəm, çünki özüm fədakaram, daha doğrusu özüm mübariz insanam, baxıram ki, Respublikada, rayonların içərisində ən mübariz, ən fədakar insanlar mən Səlyanda görürəm, Səlyanlıları görürəm, daha doğrusu. Bizdən tam səmimi deyirəm. Səlyanların üçdən biri qədər o boyda Gəncənin deyək ki, mübariz insanları, o siyasi deyək ki, camiya insanları yoxdur. Gəncə nə belə olaraq yoxdur, görmürəm, tavsiyəm bilən. Nə də dostluğumda olaraq, yəni sosial şəbəkələrdə olan dostluğum yoxdur, həqiqətən yoxdur. Yəni Səlyan nə boyda, Gəncə nə boyda. Səlyanların üçdə bir qədər Gəncəli, deyək ki, fədakarlar, mübariz insanlar yoxdur.
Başta Ədalət bəy olmaqla sizə təşəkkür eləmək istəyirəm, çox sağ ol demək istəyirəm. İnşallah çəkdiyiniz və çəkdiyimiz bütün bu mübariz zamanlarımızın, bu fədakarlığımızın sonu gəlsin və böyük bir dəstəklə yenə gələk. Bu dəfə daha ürəkli, daha deyək ki, belə sevinçli gələk bu Səlyan cəmaatının qonağı olan. Amma təbii ki, sizlər də bizlərə gələsiniz. Mən boynunuza qoymuram ki, siz biz gələsiniz də siz bizə gəlməyəsiniz filan. İnşallah. Oldu, təşəkkür edirəm qonaqpərvərliyinizə görə, bir daha çox sağ olun. Başda Ədalət bəy götürdüm. Qardaşım baba təşəkkür. Sağ olun, təşəkkür edirəm. Sağ olun. Sağ olun. Bravo, çəkdə bir ay yarım.